Tavriya istiqamətində Ukrayna müdafiə qüvvələri 300-dən çox Rusiya hərbçisini və çox sayda texnikanı məhv edib. Dünyanın verdiyi məlumata görə bu barədə Tavriya əməliyyat strateji qoşun qrupunun komandanı Aleksandr Tarnavski bildirib. O qeyd edib ki, son 24 saat ərzində Rusiya ordusu Ukrayna müdafiə qüvvələrinin mövqelərinə 17 dəfə hücum edib, 4 raket və 18 hava zərbəsi indirib. Son 24 saat ərzində düşmənin itkiləri 321 nəfər təşkil edib. Düşmənin 40 hərbi texnikası məhv edilib deyə Tarnavski bildirib. O əlavə edib ki, düşmənin 8 silah-sursat anbarı və 2 komanda məntəqəsi də vurulub.